Salam, Real Interview efirdədir. Azərbaycan artıq dünyanın bir sıra aparıcı beynəlxalq təşkilatlarında söz sahibinə çevrilib və elə ötən gün Azərbaycan Respublikası prezidentinin qoşulmama hərəkətinin sədri kimi təşkilatın xarici işlər nazirləri arasında keçirilən aralıq görüşündə söylədiyi nitq bu baxımdan xüsusi əhmiyyət kəsb edir. Və birmənalı şəkildə artıq Dünya çapında səbət olunur ki, Azərbaycan bilavasitə Azərbaycanın xarici siyasəti qoşulmama hərəkətinin yeni prinsiplərini müəyyənləşdirmiş olur və elə Azərbaycan və qoşulmama hərəkəti təşkilatından danışacağıq və studiyamızın qonağı millət vəkili Fazil Mustafadır. Fazil mənim hər vaxtsal xeyirə. Hoş gördük. Vaiziləm, Qoşulma və Hərəkətin tarixi bəllidir, 50 ildir ki bu təşkilat fəaliyyət göstərir, amma son 2 ildir ki Azərbaycan bu təşkilata ev sahibliyi edir. Son 2 il ərzində ə, bu təşkilatın həyatında nələr dəyişdi? Əvvəlcə gəlin bundan başlayaq, çünki sizəm də tarixçisiniz və 2019-cu ildən sonra Azərbaycanın bu təşkilata sədrlik etməsi təşkilatın prinsiplərində hansı yenilənmələri tətbiq etdim. Əslində indiyə qədər qoşulmama hərəkətinin populyarlığı bir o qədər gözə çarprdı və diqqət eləyirsənsə bu daha çox soyuq müharibə dövründə SSRİ və Amerika Birləşmiş Ştatları arasında bufer mövqeyi tutan daha çox ölkələr xarakterizə olunurdu. Onlar həmçinin bir cinaha qoşulmamaqla özlərinin kommunizm ya kapitalizm ayrımı içində yer almadığını göstərməyə çalışırdılar. Amma ə, bu aktivlik daha çox son 2 ildə elə əslində qabarıq görünməyə başladı. Üstə də pandemiya dövründə ə, və Azərbaycanın həm sədrliyi ilə həm də Azərbaycanın bu istiqamətdə doğru platforma seçmə niyyəti ilə bu daha çox aktivləşməyə başladı. Nəyə görə doğru platforma seçmə deyirəm? Bəlkə də bu qurumların böyük əksəriyyətinə birmənalı baxış yoxdur. Yəni təsir edici qərarlar qəbul etmək imkanları məhduddur. İslam Əməkdaşlıq Təşkilatı olsun, yaxud da deyək ki, qoşulmama hərəkatı olsun, yaxud da deyək ki, UNESCO və başqa qurumlar olsun. Əsas hammının diqqət naya cəlb olunur BMT-nin təhlükəsizlik şurasının qərarlarına. Amma sonra biz müşahidə etdikcə görürük ki, bu kimi qurumların əgər fəaliyyətini canlandırmaq mümkün olursa, onların da dünya siyasətinə təsir edici qərarlar qəbul etmə imkanları yaranır və bu platformadan ağıllı istifadə edən ölkələr öz problemlərini gündəmə gətirə bilirlər və bunla bağlı həm də dəstək aldı eləyə bilirlər. Ah. Azərbaycan prezidentinin də xarici siyasətdə ən böyük uğurlarından biri bəzən əhəmiyyətsiz görünən hansısa bir platformada ə, Azərbaycan problemlərini o qədər aydın, dəqiq və ə, ə, faydalı istiqamətdə ə o planetlərə çatdıra bilər ki və oradan da dəstək qazana bilər ki bu bizim uğurlarımızda da müəyyən ciddi rol oynamış olur. Necə ki 44 günlük müharibədə ə, qoşulmama hərəkətinə aid olan ölkələr Birləşmiş Millətlər Təşkilatında Azərbaycan əleyhinə çıxa biləcək hər hansı bir qərarın önlənməsi, qarşısının alınması istiqamətində addımlar addım atdılar. Azərbaycana dəstək verdilər. Müəyyən o tərkəstli şurasda məsələlər bəli, bəli. qaldırılmışdı və başqa məsələlər vardı. Bu deməkdir ki ə, demə bütün platformalardan ağıllı istifadə etmək olduqca vacibdir. Və prezidentin də bu qoşulma mərasədinə daxil olan ölkələrin nazirlər demək şurasının toplantısında bu Azərbaycan problemini eləcə də qlobal pandemiya ilə bağlı məsələləri gündəmə gətirməsi Azərbaycanın dünya problemlərinə baxışının sərciləməsi olduqca vacib idi və ə, bu təsirli demək çıxış onlara problemin doğru çatdırılması həm də bizim gələcəkdə qazana biləcəyimiz bir dəstək dividendidir və bu dividendi doğru dəyərləndirsək sonrakı proseslərdə də bu ölkələrlə əməkdaşlığımız daha da güclənə biləcək. Və həmin ə, elə bu ə, iclasda, görüşdə pandemiya ilə bağlı vəziyyət də müzakirə olundu və şübhəsiz ki Azərbaycan pandemiya ilə mübarizədə Ümumdünya Səhiyyə Təşkilatına ə, demək öz belə deyək maliyyə yardımını göstərmişdi və bundan safəyə prezident İlham Əliyev hətta bir neçə ay öncə vaksinlərin ədalətsiz bölüşmə məsələsini qaldırmışdı İctidər Birləşmiş Millətlər Təşkilatında istehər ilə sədri olduğu Qoşulmama hərəkətində. Yəni ə, bax görürük ki əslində Azərbaycan faktiki olaraq bu təşkilatın elə bilin ki, bir prinsiplərini müəyyənləşdirir. Yəni Azərbaycanın xarici siyasəti eyni zamanda bu 120 ölkənin, yəni bura həm birbaşa üz və müşahidəçi ölkələr daxildi, onların ümumi ə, fikirlərini, kəsişən maraqlarının yeni prinsiplərini ortaya qoyur. Bax bu ə, prinsiplər barədə gəlin. Əlbəttə, siz diqqət eləyirsinizsə, qoşulma mürəkkəbətinə daxil olan ölkələrin arzuladığı yaxud da Həli. nəzərdə tutduğu prinsipləri problemləri Azərbaycan prezidenti dilə gətirirsə, bu həm də onlar tərəfindən təqdirlə qarşılanır. Diqqət eləyirsizsə, pandemiyə millətçiliyi deyilən bir anlayış artıq gündəmə gəlibdi. Hansı inşaf etmiş ölkələr əldə elədi vaksini 3 qat, 4 qat ehtiyat olaraq əldə eləyirlər, amma elə ölkələr var ki, vaksini əldə etməkdə çətinlik çəkirlər Dəli. və bunu paylaşmaq istəmirlər. Və buna ilk etirazı bildirən Azərbaycan prezidenti oldu və göstərdi ki, necə olur ki, Azərbaycan kimi bir dövlət özü vaksini istehsal eləmir, vaksin alır və elə bu, bu prinsipləri də nəzərdə tutaraq Ümumdünya Səhiyyə Təşkilatına yardım göstərir. Eləcə də hansısa bir e, ciddi bir məqam varsa, prinsipal bir e, Mühit yaranan kimi ə, Azərbaycan orada ümumbaşəri dəyərləri önə çəkərək başqalarına yardım etməyi özünün vəzifə borc sayır. Eyni zamanda Türkiyənin də diqqət elisə qardaş Türkiyənin də açıqlamalarında nə görünür? Türkiyə öz vaksin istehsal edəndə bildirdi ki, bu istehsal başa çatandan sonra biz ə, ehtiyacı olan ölkələrə də bu vaksini verəcəyik, ödənişsiz Bəli. verəcəyik. Bu nə deməkdir? Bu deməkdir ki, artıq zənginliklə məsələ həll olunmur. Humanizm sadəcə ə, xarakterlə bağlı məsələdir və Azərbaycan xalqının, Azərbaycan dövlətinin xarakteri məhz bu humanizmin tətbiq olunması, təmin olunması istiqamətində ə, özünü qabarıq ifadə edən bir humanizmdir. Necə ki bu platformada da ölkə prezidenti pandemiyadan əziyyət çəkən ölkələrin xeyl hissəsinin vaksin çatışmazlığından daha böyük sıxıntı içində olduğunu göstərir və bu istiqamətdə yardım edilməsin, kömək edilməsin vacibliyini söyləyir. Bu ölkələr hansılardır? Bu ölkələrin əksəriyyəti ilə qoşulma məhərcatına daxil olan ölkələrdir. Elə ölkələr kasıb ölkələrdir. Kasıb ölkələr. ölkələr. Demə bu kasıb məsələlərinə kasıb ölkələri sıxıntı içində salıb, pandemiyanı bir təzyiq vasitəsi kimi göstərərək, vaksini bir təzyiq vasitəsi kimi göstərərək, pulu olmayan ölkələrə başqa tələblər qoyaraq, onların hər hansı bir şəkildə özünün resurslarından, həmçə bir şəkildə öz ünün iqtisadi imkanlarından cüzəştə gedərək həmin ölkələr üçün mənfəət təmin etməsinə gətirib çıxarmaq bu insanlığa sığmayan bir davranışdır və bunu da üstdörtlü şəkildə, bəzən də açıq bir şəkildə ifadə edərsə Azərbaycan dövlətinin təmsilçisi. Bu həmin ölkələrin həm də təqdirini qazanmış olur, çünki onların sözsüzü kimi bunu deyir. Əli. Onların arzuladığı, nəzərdə tutduğu, etiraz etdiyi problemi, prosesi gündəmə gətirirsə, bu Azərbaycanın həm də imicini kifayət qədər qaldırmış olur və ümid eləyirəm ki, məs bu platformada bizim qazandıqlarımız biz həmsədirlikdən getdikdən sonra da bu demək qoşulmama hərəkətinə daxil olan ölkələr içərisində Azərbaycanla münasibətin artıq müsbət mənada oturmuş, sabit bir münasibətə çevrilməsinin bundan sonra da şahidi olacağı. Prezident məsə Qarabağ məsələsinə də toxundu və xüsusilə Ermənistanın pozuculuq siyasəti, yəni istərsizəmiz Qarabağda baş verən proseslər və ümumilikdə bu müzakirənin sona yetməsi və bundan irəli gələn bir sıra məsələlərə çox dəqiq aydınlıq gətirdi. Məs bu çıxışında ümumiyyətlə biz yenə siz qeyd elədiniz bayaq. Qoşulma məhərəkəti Vətən müharibəsində Azərbaycanın yanında oldu. Yəni bütün ölkələr faktiki olaraq Azərbaycanı dəstəklədi. Və bundan sonrakı mərhələdə biz nəyi müşahidə edəcəyik? Yəni artıq nüfuzlu bir təşkilat deyək, nüfuzlu təşkilata çevrilən qoşulmama hərəkatı və Azərbaycan prezidentinin qaldırdığı məsələlər sırf Qarabağla bağlı, Zəngəzurla bağlı və ümumilikdə Cənubi Qafqazın ə, belə deyək, Cənubi Qafqaz regionu ilə bağlı qaldırdığı məsələlər. Əslində burada ə, maraqlı məqam ondan ibarətdir ki, vaxtilə bu ölkələrin hamısının Azərbaycanla normal iki tərəfli əməkdaşlıq münasibətləri olsa da Yaranan rəy o formada gedirdi ki, ə, sanki ə, Ermənilər özləri üçün ə, bir əzabkeş xalq olaraq ə, bir müxtariyyət əldə etmək istəyirlər, yeni dövlət qurmaq istəyirlər və bu onların hansısa bir özlərinin daha əvvəldən tarixin yaşadığı ərazilərdə baş verən prosesdir və bəzən də buna haqq qazandırmağa çalışıb. Hətta ölkələrdə Amma... üzr istəyirəm çoxlu Erməni diaspor təşkilatları əlbəttə, var və onların təsiri ilə, onların qeyri-hökumət təşkilatlarının təsiri ilə bu proses həmen ölkələrdə ictimai rəyə də kifayət qədər oturmuş bir rəyi ortaya qoyurdu. Bir reallıq idi. Bunu da biz müşahidə eləyirdik. Amma 44 günlük savaştan sonra Azərbaycanın qələbə qazanması və problemin çözülməsi, müharibənin dayanması, müzakirənin sona yetməsi, Azərbaycanın burada quruculuq prosesinə başlaması, ermənlərin törətdiyi vəhşiliklərin sonradan minaların basdırılması formatında davam etməsini Azərbaycan dünya ictimaiyyətinə çatdıra bildi və bu çatdırdığı platformalardan ən ümdəsi də qoşulmama hərəkatı idi. Bir neçə səfər çıxışında ölkə prezidenti bu istiqamətdə tam izahat verə bildi və tam vəziyyətin real tablosunu diqqətə gətirə bildi. Və belə bir vəziyyətdə biz artıq həmen dövlətlərin ə, ə, hansısa bir ə, yalan ə, təbliğat üzərindən aldanmasının artıq ə, mümkün olmadığını görürük. Niyə? Çünki həqiqət çatdırılandan sonra onlar qəbul etməyə başladılar ki, xəritə qabağında Azərbaycan ərazisində müharibə Azərbaycan ərazisinə baş veribdi. Bu boyda məcburi köçkün Azərbaycan ərazisində ə yerlərini dəyişibdi. Bu qədər abidələr ancaq Azərbaycan arasında baş və dağıdılıbdı və Ermənistan sərhədindən o tərəfə hansısa bir dağıntı yoxdur. Necə ola bilər Azərbaycan arasında baş verən bütün hadisələrə görə həm də Azərbaycanı kimsə kimlərsə bu günə qədər ittham edirmiş. İndi məlum oldu ki, Azərbaycan hətta savaşdan sonra belə ermənlərin bu qədər vəhşiliyə rəmən bu ərazidə yaşaması üçün şanslar tanırdı, imkan tanırdı. Və belə bir məsələnin izah olunması, üstə də iqtisadi rentabelli bir dəhlizin açılması istiqamətində Azərbaycanın çağırışları, Laçın dəhlizini açaraq ermənilərin hər hansı bir şəkildə bir-biri ilə əlaqə saxlamasına mane olmamasının bir insanlıq nümunəsi olduğunu göstərməsi, Xristian deyilən abidələrin burda tam Qorunluq şəkildə qorunub saxlanması, saxlanması əksinə dağıdılan hamısının müsəlman abidələri, İslam abidələri olduğunu diqqətə çatdırması Çox fikirləri dəyişdi. Ona görə də bu platformadan prezidentimizin istifadə eliyərək bu məsələni gündəmə gətirməsi və bir daha onlara xatırlatması artıq hər hansı bir şəkildə daha fərqli tribunalarda, BMT-də, ATƏT-də, Avropa Şurasında hansısa bir məsələlər müzakirə olunanda kimisə aldatmaq üçün artıq hədsiz sadəöləflik olmalıdır ki, elə deyilənə inansın. Çünki Azərbaycanın artıq həqiqətləri hamı üçün bəlli oldu ki, xəritə qarşısında bir baxsan görərsən ki, hansı problem varsa Bu hamısı Azərbaycan ərazisinə daxil olan problemdir. Azərbaycan ərazisinə baş verən prosesdir. İtkidə bizimdir, dağıntı da bizimdir. Hamısı bizim, e, demək, müəyyən dərəcədə e, bu e, iqtisadi e, tənəzzülümüzə hesablanmış addımlardı. Amma bundan sonrakı prosesdə biz ürəyimizin genişliyinə bax ki, biz Zəngəzur dəhlizini açmaqla həm də Ermənistanə iqtisadi dirçəliş üçün şans veririk. Bölge dövlətlərinə bunu veririk və qoşulma hərəkatına daxil olan ölkələr də bu yolun açılmasından faydalanıb biləcəklər. Bəli. Bunu diqqətə azad çatdırırdım. E, məsələn, Peru və Kolumbiya qoşulma hərəkatının üzv ölkələridir və həmin ölkələrin, həmin dövlətlərin televiziyalarında, mətbuat orqanlarında istər Vətən müharibəsi dövründə, istər Vətən müharibəsindən sonra biz izləyirdik ki, Qarabağla bağlı Çox dürüst, həqiqi məlumatlar təqdim olunur. Hətta mənim yaddamdadır ki, jurnalist televiziyada çıxış edərkən birbaşa Azərbaycanın tərəfinə çıxış eləyərkən, yəni, o qədər bu dağıntıları, o qədər bu erməni vəhşiliklərini gördü ki, böyük monitorda Azərbaycanın tərəfində çıxış elədi. Yəni bu bunu, bunu bütün dünya gördü. Belə bir halda, əlbəttə ki, bu ölkələrdəki ictimai rəy ümumilikdə qoşulmama hərəkətinin ictimai rəyinin formalaşmasında öz təsirini göstərib və burada da Azərbaycan diplomatiyasının apardığı, yürütdüyü düzgün təbliğat siyasətinə əsas götürmək lazımdır. Yəni həqiqətin olduğu kimi çatdırılması. Bax, gəlin diplomatiyamızdan danışaq ki, diplomatiyamız əslində bu illərdəki uğurlar əldə etdi, uğurlar qazandı və o birbaşa özünü qoşulmama hərəkətinə üzv olan dövlətlərin mövqeyində də göstərdi. Və istər bizim diplomatiyamız, istər ə, diaspor fəaliyyətimiz, istər lobbiçilik istiqamətində gördüyümüz işlər, Bəli müəyyən dərəcədə öz effektini qısa müddətdən sonra verməyə başladı. Təbii. Yəni ki, hər hansı bir şəkildə xarişdə yalnız nümayişlərlə, yürüüşlərlə, hansısa bir petisiyalar formasında etirazlarla məsələnin həllindən daha çox hansısa bir platformalarda, konfranslarda, tədbirlərdə və verilən izahatlarda müəyyən dərəcədə Erməni segmentinin Azərbaycanla bağlı yaratdığı obrazı dağıtmaq mümkün oldu. Bu bir miqdadı. Bu tədvil edilmişdi ki, sanki bir xristianlara qarşı nifrət eləyən bir millət var. Burada bir xristian topluluğu özünün azadlığını əldə etmək istəyir. Buna dəstək vermək lazımdır. Amma sonra bu bölgə ölkə açılandan sonra müstəqil dövlət kimi siyasəti hamıya aydın olandan sonra gəlib gördülər ki, Bakının mərkəzində Erməni kilsəsi dağıdılmamış durur, amma ə, Qarabağda, əsasən də bütün nə qədər məscidlər var, dağılıb, kitabxana kimi qorunub, saxlanıbdı orada və hamısını irs olaraq Azərbaycan qoruyub, saxlayıbdı. Sonra yəhudilərə münasibəti gördülər, katolik xristianlara, pravoslav xristianlara yanlara münasibəti görəndən sonra anladılar ki belə bir tolerant xalq, belə bir tolerant dövlət nümunə olaraq hamyəyə göstərilməlidir və hər hansı bir cəhətdə burada hansısa bir xalqa qarşı bir fobiya oturmadı, yerləşmədi. Bu təbiiyətən xarakterdən gələn məsələdir. İndi həmin şey Ermənistanda ən yaxın olduqları, güya Rusiya deyiblər. Rus məktəbin sayı qat-qat azaldı. Rusiyalılar köçüb getdilər. Ölkədə rus tapmaq mümkün deyil. Demək istədiyim odur ki, hətta bir bəzən Yezidi Kürtlərlə bağlı bir təbliğat apardılar. Onların da sayı Ermənistanda azaldı. Onlar da çoxsu köçüb getdilər sə ona görə ki mühit yoxdur etnik monoetnik bir topluluk sevmir başqası ilə ünsiyyəti və belə bir vəziyyətdə bu dövlətlərin içində ayrı-ayrılıqda Azərbaycanın probleminin həqiqi mənada çatdırılması Bu bizim doğrudan da birinci növbədə Əli. diplomatiyamızın uğurudur və ayrı-ayrılıqda bizim bu korpusa daxil olan insanların ayrı-ayrı ölkələrdə göstərdiyi fəaliyyətlə bağlı məsələdir. Və bu bir çox ölkələrin özündə belə hətta bizə atəti minsqrupu kimi bəthax münasibət bəs edən və Azərbaycan'a qarşı hər zaman Ermənistanın mövqeyini dəstəkləyən ölkələrin belə içində artıq ictimai rəyin dəyişməsinin şahidi oluruq. Aldığı qərarlar ictimaiyyətdə ə, rezonans doğurmadı. Fransanın aldığı qərarın rezonansı yox. ABŞ-in Dağ Qarabağ'a yardımla bağlı aldığı qərarların cəmiyyətdə dəstəklənən bir rezonansını görmürük. Bu hamısı bizim eş effekt verən və bu ə, təbliğatı öldürən fəaliyyətimizdən irəli gələn məsələlər. Fazilə məmə təşəkkür edirik. Söyümüzə gəldiyinizə görə və bu ə, vacib mövzunu birlikdə şərh etdiyimizə görə. Salamat ol. Qeyd edək ki, studiyamızın qonağı Millət Vəkili Fazil Mustafa idi. Biz Fazil Mustafa ilə Azərbaycanın qoşulmama hərəkətindəki rolu və ümumiyyətlə bu hərəkətə Azərbaycanın verdiyi töhfələr və möyənnəşdirdiyi yeni prinsiplərdən danışdıq. Salamat qalın.